Azerbaycan'da seferde olarken yol gazası geçiren Türkiye Adalet ve İnkişaf Partisi Sedrinin muavini Binali Yıldırım, milletvekili Şamil Ayrım ve muhafizəçi Oğuzhan Dəmirçi Mərkəzi Klinik Xəstəxanasına yerləşdiriliblər və mütəmadi həkim nəzarəti altındadırlar. Mərkəzi Klinik Xəstəxanasından Səhiyyə Nazirliyinə verilən məlumata görə vəziyyətləri qənaətbəxşdir, həyatları üçün hər hansı bir təhlükə yoxdur və yaxın zamanlarda onların evə yazılacağı gözlənilir.